Salam, hər vaxtınız xeyir olsun əziz Kanal 13 izləyiciləri. Hal-hazırda Kanal 13 kamerası Novxandadır. Bakının Novxanı kəndində milli liderimiz Məhəmməd Əmin Rəsulzadənin doğulub boya başa çatdığı bu məkanda. Və ölkədə yeganə abidəsinin ziyarətindəyik. Rəsulzadə Ev Muzeyi İctimai Qrupu bugün bu ziyarət təşkil edib 30 yanvar 2021-ci il tarixində. Yağışlı havadır, amma bu ziyarət gerçəkləşir və biz bugünkü ziyarətimizi məhz soydaş proqramında sizlərə təqdim edirik. Çünki bizim ən dəyərli, ən möhtəşəm soydaşımız məsələ Məhəmməd Əmin Rəsulzadədir. Ön cəbhədə addımlar, dahi Məhəmməd Əmin, qəti qələbəmizə o əmin, biz də əmin. 31 yanvar milli liderimizin doğum günüdür. Elə bu münasibətlə Rəsulzadə Ev Muzeyi İctimai Qrupunun bir qrup üzvləri onun ziyarətinə gəliblər, onun Novxanda doğulub boya başa çatdığı məkanda. Onun ölkəmizdəki yeganə abidəsini çox təəssüflərlə mən bunu qeyd edirəm. Bizə Cumhuriyyət bəxş edən kişinin yeganə abidəsini bugün ziyarət edirlər. Hər halda Azərbaycanın hər guşəsində olmağa haqq edən Rəsulzadədir. Şübhəsiz ki, ürəklərdədir. Şübhəsiz ki, hər kəsin qəlbində bir Rəsulzadə taxtı qurulub, Rəsulzadə ocağı var. Mən düşünürəm ki, Rəsulzadə ilə bağlı Rəsulzadə Ev Muzeyi İctimai Qrupunun təşəbbüsləri hələ öz cavabını almayıb, amma onun Bakıda Ev Muzeyinin təşkil olunması bugün ən önəmli addımlardan biri olardı. Hər halda biz mövcud hakimiyyətdən də bununla bağlı adekvat addımlar gözləyirik. Milli liderimizin doğum günü Azərbaycanımıza qutlu olsun. Milli liderimizin İdeyaları yaşasın və düşünürəm ki, və belə də olmalıdır. Siz bizim Məhəmməd Əmin sevənlər, Rəsulzadə sevənlər, gün bizim üçün, xalqımız üçün, hamımız üçün çox xoş bir gündür. Çünki əgər biz özümüzü bir dövlətin vətəndaşı sayırıqsa, o dövləti quran bir insanımıza, bir böyüyümüzə, bir qurucumuzun xatirəsinə anmağa gəlmişik. Biz keçən ildən bir qədər əvvəl, yəni bir ildən çox az, yəni 2019-cu ilin artıq oktyabr, noyabr aylarında Rəsulzadə Ev Muzeyini yaratmaq təşəbbüsü ilə çox dörd nəfərdir çıxış eləmişdik. Sonra onun bir ictimai qrup halında, əvvəlcə beş nəfər çıxış eləmişdik. Sonra onu bir 101 nəfərdik ictimai qrup halında biz təşkilatlandıq. Bugün sıralarımız qat-qat çoxdur. Çünki bizi dəstəkləyən Azərbaycan xalqı var, Azərbaycan cəmiyyəti var və ev muzeyini yaratmağa doğru biz gedirik. Təşkilat işlərimizlə bağlı axşam saat 8-də Zoom proqramında biz geniş söhbət edəcəyik. O haqda indi burada danışmağa ehtiyac yoxdur. Amma onu deməliyik ki, bu Rəsulzadənin ev muzeyi məsələsi bugün hər bir Azərbaycanın şərəf işidir. Rəsulzadənin ev muzeyini yaratmaq məsələsi bu dövlətin başında duran, bu dövlətə rəhbərlik edən, bütün bizim hökumət başçımız, dövlət başçımız, bu dövləti öz dövləti bilən, bu dövlətin Rəsulzadən qaldırdığı üç rəngli bayrağın altında çıxış edən, onun yanında dayanan, onunla fərəhlənən, ondan qürur hissi duyan hər bir kəsin vicdan məsələsidir, şərəf məsələsidir. Muzey yaratmaq elə də asan məsələ deyil. Yəni, bir çox təşkilat işlər var, yəni biz onunla bağlı məsələləri bilirik. Amma bu heç də həll olunmayan məsələlər deyil. Və mən çox fərəhlə bunu vurgulamaq istəyirəm ki, bu təşəbbüsün məhz cəmiyyətdən gəlməyi, əsasən ziyalılardan gəlməyi, özlüyündə bu xalqın, bu cəmiyyətin, öz dövlətinin quruçusuna olan qiyməti, ona verdiyi dəyəri əks etdirir və dəstəyi də biz bugün cəmiyyətdən alırıq və əminik ki,
bu muzeyin yaradılması ilə bağlı təşkilatı işlər üçün məsuliyyət daşıyan insanlar həm özləri bir Azərbaycan vətəndaşı olaraq, həm yaşadıqları dövlətin qurucusunun qarşısında öz borclarını anlayaraq, onu dərk eləyərək və bu borcu qaytarmaq hissindən irəli gələrək bu işdə bizə yardımcı olacaqlar. Mən buna o əminliyimi bildirmək istəyirəm və gözləyirik. Yəni biz tərəfdən artıq addımlar atılır, müəyyən işlər görülür və bu bugün biz ilk olaraq bizim bir ənənəmiz var. Biz keçən il 30-31 yanvarda Rəsulzadə irsi müstəqillik, demokratiya və dövlətçilik dəyərlər sistemində adlı artıq silsilə beynəlxalq elmi konferansların əsasını qoymuşuq. Bugün o ilk dəfə birinci beynəlxalq Rəsulzadə qiraətlərini keçirtmək niyyətimiz var idi, amma artıq bizlərdən asılı olmayan, yəni ki, dünyanın bugün o lərzəyə salan o bəlanınla bağlı yaranan bir şəraitdən bugün, yəni bugünlər o işi görə bilməmişik. Ümid eləyək ki, bir neçə aydan sonra 28 May Cümhuriyyət Bayramı ərəfəsində o qiraətləri keçirəcəyik. Amma bugün biz ənənəmizə sadiq qalaraq məhz 30-u, yəni bizim üçün o qiraətlər artıq başlayıb. Öz aramızda o həm muzey ilə bağlı, həm o elmi konferansla bağlı tədbirlərimizi biz öz həyata keçiririk və bugün bax belə Rəsulzadə Ev Muzeyi İctimai Qrupunun Təşkilat Komitəsinin yalnız üzvləridir ki, Vahid müəllimdir, Qulu müəllimdir, Firdosiya xanımdır, Nigar xanımdır, Nicat müəllim, Kamil müəllim, Fərhad müəllim, Rəfail, yəni biz o qrupun üzvləriyik. Amma bizimlə iki bizim gəncimlərimizin nümayəndəsi var ki, bizimlə bugün onlar da bu tədbirdə iştirak edirlər və tarixçi bizim həmkarlarımız var ki, Əfşan xanımdır, Babək müəllim də memardır, bizim Toraldır ki, bizim yəni ictimai qrupumuzun üzvləri onlar da və bu işdə bizə dəstək verirlər. Yəni sayımızın az olmağı müstəsna olaraq o hazırda o qadağan bəli. Arifət müəllim mənim. Rüfət müəllimi bəli başlamışdı demədim. Yəni onunla asıl bağlıdır. Onlar uğrunda birləşiblər. Siyasi firqələr şəklində, siyasi qüvvələr şəklində. Bu bir qərb düşüncəsi idi. Nə qədər biz desək də ki, qərbin belə desək o müdaxiləsinə, həmləsinə bir milli mənəvi özgürlüyümüzü qorumalıyıq. Amma məsələ ondadır ki, o göy rəngdəki müasirləşmək, qərbləşmək modern düşüncə tərzinin simvolıdır. Bax bu baxımdan bizim Azərbaycanda, müsəlman ölkəsində, Şərq ölkəsində bax belə bir ziyalılarımız olubdur. Rəsulzadə başda olmaqla ki, modern cümhuriyyət quruculuğu prinsipini, parlamentli respublika quruluşu prinsipini niyyətdən əmələ keçiriblər. Bu baxımdan bugün böyük bir saygı ilə biz gəlmişik Rəsulzadə abidəsinin burada deməli ziyarətə. Amma bu o deməkdir ki, bizim böyük bir mesajımız var ki, tezliklə Rəsulzadənin ev muzeyi açılsın. Rəsulzadənin və bizim digər cümhuriyyət qurucularımızın məzarları Azərbaycana, Bakıya gətirilsin. Bakıda bir cümhuriyyət fəxri xiyabanı salınsın İnşallah. Ki, onlar orada uyusunlar. İnşallah, axşam görüşəcəyik. Axşam sözlərinizi. Təbii ki, əsas sözlərimizi biz axşam deyəcəyik, bugünkü tədbirdə deyəcəyik. Bu bir rəmzi bizim bugünkü ziyarətimizdir və bu ziyarətdə elə birinci diqqətimi cəlb eləyən bugünkü Rəsulzadə Ev Muzeyi İctimai Qrupu adından Solmaz xanımın sifariş elədiyi bu əkilildir ki, bayrağın, üç rəngli bayrağın rəmzini özündə ehtiva eləyir. Rəsulzadənin ən böyük amalı, ən böyük onun önəm verdiyi dəyər də bu üç rəngli bayraqda ehtiva olunmuş rənglərin daşıdığı dəyərlərin Azərbaycan ölkəsində, məmləkətində bərqərar olmasıdır. Və bizim üçün də Rəsulzadə ona görə dəyərdir ki, onun uğrunda mübarizə apardığı bütün həyatı, fədakarcasına keçdiyi o mücadiləsi məhz həmin prinsiplərin bərqərar olması yönündə həyata keçmişdir.
düzdür, 2 il müddətində buna nail olundu Cumhuriyyət dönəmində, amma Cumhuriyyətdən sonra isə onun yenidən bərpa olunması uğrunda hər il Rəsulzadə və onun əqidədaşları böyük bir inamla gözləyirdilər. Hər yeni il, hər təqvim ili dəyişəndə bir-birlərinə təbrik ünvanladığında gələn il məhz Azərbaycan məmləkətində yenidən müstəqil o istiqlalçılıq prinsiplərinin qayıdacağına onlar ümid edirlər. Amma bu sadəcə bir ümid, belə desək də, gəlişi gəzə söz deyildi. O ümidin arxasında iş dayanırdı, o iş aparılırdı və siyasi mühacirətin apardığı iş bu yalnız Azərbaycan ölkəsindən kənarda qalıb Azərbaycana təsirsiz ötüşən bir iş deyildi. Əgər biz 88-ci ildə bütün xalq Azərbaycanın müstəqilliyi uğrunda, Azərbaycana qarşı təcavüzün dayandırılması uğrunda mübarizəyə qalxdısa, bunun üçün məhz Rəsulzadənin rəhbərliyi elədiyi siyasi mühacirətin marifləndirməsi və gördüyü işlər nəticəsində Şimali Azərbaycanda Azərbaycan ziyalıları içərisində o ruhun, o istiqlalçılıq məfkurəsinin yaşanmasından irəli gəlirdi. Yəni o meydanda üç rəngli bayrağımız gətiriləndə çoxları onu bilmirdik ki, ki mən qarışıq məsəl üçün bilmirdim ki, bax bizim belə bir cümhuriyyətimiz olubdur. Əksəriyyət ziyalılar bilirdi, mütəxəssislər bilirdi. Deməli, o məfkurəni daşıyan insanlar Şimali Azərbaycanda, Azərbaycan Sovet Respublikasında o məfkurəni yayırdılar. Necə yayırdılar? Dərs dedikləri auditoriyalarda yayırdılar. Mətbuat səhifələrində, bədii əsərlərdə, kino filmlərdə, yəni hər bir sətir altı mənada o məfkurəni çatdırmağa çalışırdılar. Əgər bugün kimdənsə soruşsalar ki, niyə sən Rəsulzadəni sevirsən? Niyə Rəsulzadəyə bu qədər ehtiramla yanaşırsan? Mənə elə gəlir ki, bu cavab çoxlarını düşündürməlidir ki, deməli, Rəsulzadə sevgisinin arxasında Rəsulzadə əməlinə olan sevgi dayanır. Rəsulzadə əməlinin yenidən bərqərar olmasına, belə desək, istək dayanır, niyyət dayanır. Bax, budur bizim üçün önəmli olan. Məyus oldum, amma çox keçicidir o məyusluq, hal bir halın ifadəsidir. Amma ümumiyyətlə niyə tutaq ki, məyus olmalıyıq? Əslində çox böyük işlər görülür. Məsələn, Cümhuriyyətin 100 illiyi ilə bağlı nə qədər nəşirlər oldu, nə qədər kitablar çıxdı, monoqrafiyalar oldu, filmlər çəkildi. Bu ideya yayıldı və bugün Azərbaycan gəncləri əgər bu ideyanı bu qədər cazibədar hesab edirlərsə, ruhlarının ehtiyacı kimi onu qəbul edirlərsə, deməli, gələcək sözün həqiqi mənasında Rəsulzadə ideyalarındır, cümhuriyyətindir və biz də o cümhuriyyətə doğru yol gedirik. Şəkilləri çəkindir. Təbrik edirəm hamını, hamımız üçün bu böyük gündür və belə qeyri-ixtiyari biz bayaq yolda gələndə keçən il yadımıza saldıq ki, keçən il yanvarın 30-unda biz bura gələndə tamam başqa bir hava var idi, günəş idi, ümumiyyətlə. Amma buna da min şükür, bu yağış bir işarədir, ruzidir, bərəkətdir. Amma bu il bizim Rəsulzadənin doğum gününü qeyd etməyimizin ayrıca bir ab-havası var. Çünki keçən il heç birimizin heç ağlına gəlməzdi ki, ilin sonunda belə bir möhtəşəm hadisə baş verəcək bizim tariximizdə və Azərbaycan dövlət bayrağı, bu üç rəngli bayraq 30 il ərzində işğal altında olan torpaqlarda dalğan alacaq. Əlbəttə ki, buna görə biz birinci növbədə bizim qəhrəman zabitlərimizə və əskərlərimizə borcluyuq. Hamımız bilirik ki, Rəsulzadə vaxtı ilə o əslində gəncliyə müraciət eləmişdi ki, bir kərə yüksələn bayraq bir daha enməyəcək və o gənclik doğrudan da göstərdi ki, bu ideyalar, Rəsulzadə ideyaları, dövlətçilik ideyaları, vətən sevgisi yaşayır bizim xalqımızda və Məmməd Əmin bəyin bugün ruhu şaddır ki, o üç rəngli bayraq həmin o torpaqlarda dalğalanır. Biz buna nail ola biləcəyik və hesab edirəm ki, bu həmrəylikdən, bu müsbət tendensiyadan maksimum cəmiyyətimiz istifadə eləməlidir. Çox sağ olun. Buyurun, kim danışmaq istəyir? Nigar danışmaq istəyirsən? Əfşan xanım.
Onda sözü verək bizim gəncliyimizin nümayəndəsi. Nicat müəllim, özü danışmaq istəyirsiniz, hə? Danışaram. Gənclərdən sonradan Nicat müəllim də gəncdir. Resulzade hakkında size en güzel sözleri, layıklı sözleri öyle bizim görkemli alimlerimiz dediler. Firdevsiye Hanım'dan sonra ne söz diyeceğim ki, yani onların tədqiqatçılarıdır. Ama elbette ki, ben bütün sizin fikirlerinizle koşuluram. Ve bir de elə Qulu müəllim bayaq dedi. Bu Mehmet Emin Resulzade ev, muzeyi, ictimai qrupunu resmiləşdirmək, ona hüquqi status vermək lazımdır. Artıq vaxtı çatıb. Fərhad müəllim demişkən, keçən il məsələn biz ayın 30-unda bu ənənəni başladıq, Solmaz xanım, sizin təşəbbüsünüzlə. Bu ildə elə bil ki, ayın 30-unda buradayıq, gələn ildə, yəqin ki, ayın 30-unda gələcəyik, inşallah Allah qoysa. Mən elə gəlir ki, bu ənənəni davam elətdirəcəyik və gənclərimizə də qoy örnək olsun və onlar bilsinlər Məhəmməd Əmin Rəsulzadə kim olub. Burada dayanmağın özü böyük igidlik tələb edir. Gözəl gündür, gözəl sözlər danışıldı, inşallah axşam da gözəl davamı olacaq. Rəsulzadəni sevməmək elə azərbaycansılığı sevməməkdir. Rəsulzadəni tanımamaq elə özünü tanımamalıdır. Çünki bir cümhuriyyəti yaradan, bir komanda ilə bir böyük bir mütəfəkkir ideyanı ortalığa qoyan insanlar sevilməlidir, daşınmalıdır bu ideyalar. İnşallah daha böyük planlar üçün irəli gedəcəyik. Bugün də onun artıq mesajları da deyim. İnşallah hüquqi cəhətdən də lazım olan qədər işləmlər olacaq ki, bu artıq həm də bir hüquqi statusa malik olan bir olsun. Və hamıya da təşəkkür edirik. İnşallah axşam 8-də də görüşürük. İnşallah danışıq, bəli. Onda bu son çıxışı, bugünün yəni buradakı yığıncağımızın son çıxışçısını Azərbaycan Tibb Universitetinin tələbəsi Ayşən Hüseynbəyliyə verək. Mən həmişə elə hesab eləmişəm ki, ümumiyyətlə biz çox şanslı xalqıq ki, bir qrup ziyalı, işıqlı, aydın insan bir tarixdə toplaşıblar və özlərinə belə bir lider seçiblər və xalqımızın tarixində həqiqi bir dönüş nöqtəsi yaradıblar. Amma onların böyüklüyünü, əbədiliyini öz şəxsiyyətlərindən də çox qoyduqları ideologiya təyin edib ki, Solmaz xanım da həmişə deyib ki, Rəsulzadənin ən böyük müraciəti gəncliyə idi, həm ümidi, həm müraciəti. Mən çox ümidvaram ki, Azərbaycan gəncliyi olaraq biz bu həm ideologiyanı yaşadarıq, qoruyarıq və hər il daha da, necə ki bu il daha böyük bir fərəhlə gəlmişik, hansı ki qələbə qazanmışıq, hər il daha böyük qələbələrlə, bir daha inkişafda olan Azərbaycan gənci olaraq bura gəlmə şansımız olar. Dövlətçiliyimizi. Çünki bu dövləti və o gənclər deyəndə, o mən yenə təkrar edirəm ki, həmişə gəncliyə müraciət edib. Hətta o bayraq məsələsində ki, o, yəni o üç rəngli bayrağın taleyi nə oldu? O çox, yəni ki, bir kərə yüksələn bayraq, bir daha enməz, o Ayşəngili bilirlər o biz, o, mən həmişə gənclərin auditoriyasında deyirəm və özü o sualı görmüşdü, yəni işğaldan sonra özü bilərəkdən ki, o sual veriləcəkdi və onun o Azərbaycan Cümhuriyyəti kitabının son hissəsi, kiçik bir hissədir, İstiqlal adlanır. O hissəni onunla başlayır ki, mən filan, yəni parlamentin açılışında bu sözü demişdim, bugün məndən soruşa bilərlər, hanı o bayraq və o endi mi? Və özü də ona cavab verir ki, əgər bu üç rəngli bayraq kimin kimsə bir parça qumaşdırsa, yəni parçadırsa, bəli, mümkündür ki, o gün Azərbaycan, o, yəni Ali Sovetinin, parlamanın binasının üzərində dalğalanmır. Amma bugün siz qəlbi azadlıq eşqi ilə sızıldayan, müstəqillik həvəsi ilə yanan Azərbaycan gəncinin qəlbini yarsaz, o bayrağı siz orada görərsiniz. Yəni, bunu gəncliyə demişdi və əsrimizin Siyavuşu əsərində də ondan yazılmışdı ki, sən ey Siyavuşun böyülmüş övladı. Siyavuş onun üçün Azərbaycan Cümhuriyyəti idi və onun övladlarına müraciət edirdi. Əslində, 1988-ci ildə Fidosiya xanımdır, meydana gətirən o üç rəngli bayrağı o dövrün Azərbaycan gəncliyi gətirmişdi, biz gətirmişdik. Bugün həmin o gəncliyin böyümüş övladları getdilər vətən torpağını işğaldan azad elədilər və o üç rəngli bayrağı hər uşaq aparırdı, özü ilə gəzdirirdi.
Hər kəndi azad etdikcə, hər binanı azad etdikcə onun başına sancırdı. Bu yenə də Məhəmməd Əmin bəy sizin bayrağınızdır, sizin dövlətçiliyinizdir. Və bugün biz, bugünkü gəncliyimiz gedib Qarabağ torpaqlarında, Şalondan ərazilərimizə yenidən öz bayrağımızı sancırlar. Yəni bayrağımız yaxşı əllərdədir, etibarlı əllərdədir və bugün bir daha Məhəmməd Əmin yəni ruhunu, ruhu şad olsun deyək. Borcumuz var ona.